sizin fikirleriniz? Evvela ben OVA, hatta prezident aparatta çalışırdım. Yani çok şey öz gözümle görmüştüm. Salçın Suret Hüseyin'e bağlı, yahut Elçi Bey'le bağlı. Ben güzel bilirdim ki Elçi Bey Heydar Ali'nin taraftarıydı. Hatta parti şekli asılmıştı. Yani bizim için o kadar büyük sır değildi ki o aslında o, yani hatta ben böyle bir söz vaktiyle istifade ettim ki Elçi Bey Keçit dövrü için figürüydü. Yazdadı Mutalibon dövründe Heydar Aliyev'de hakimiyeti, yani o prezident seçkilerine bağlı. Orada kanunda yaş meselesini elediler ki Heydar Aliyev hakimiyete gelmesin. Ona göre hele ben o vakit ben başa düştüm ki Keçit dövrü için müvekkati Mutalibon çıkıp gitmeliydi. Onu evez eden Elçi Bey olmalıydı. Sonra ise mütlaka Heydar Aliyev gelmeliydi. Bu, ben o vaktan bugüne kadar o fikirde kaldım ki onu faktiki olarak Heydar Aliyev hakimiyete gelemez Elçi Bey'di. Problem de bununla bağlı. Ama o ki kaldı Suret Hüseyin'le bağlı. O birçok meselelerde bu indiki Prigojin'in kıyamına okşayan bir hadiseydi. Suret Hüseyin'e siyasetten çok uzak, adi bir biznesmen idi. Öz hesabına bir hayli koşulları, onun korpusu vardı, saklıyordu. Bu korpus her çok yakın idi Ruslara. Gence'de Rusya'nın divizya komandörüydü. Şerbak, General Şerbak onu demeli rehberiydi ve süratçısına onunla çok yakın idi. Ondan her şey almıştı. Teknikadan götürerek diğer meselelerine bak her tarafı Şerbak ona yardım edirdi. Ve hatta Gence'nin yakınlıkta orada Seyfi Ali poligon var. Orada təlim məşqləri məhz Ruslar aparırlar ki bizim daha doğrusu o vaxt yani Surət Hüseynov tabi olan dəstələr hərbi təlim məşqləri aparırlar ki sonra yani hazırlıq gedirdi ki Qarabağda əsas hücum başlansın və Xankənd götürülməlidir. Plan belə idi. Mənim yadımda idi ki, bəs ilin sonu idi, 92-ci il sonu idi. Birdən prezident aparında xəbər gəldi ki, hazırlıq işlər qurtardı. Artıq yanvarın əvvəlində hücum başlanacaq ermənilərə qarşı. Və bununla bağlı Gəncədə həmişə kimi yığışıblar. Şerbakla, Surət Hüseyni oradan bura. Və Şerbak da dedi ki, bax, sən Xankəndini ermənilərdən azad etsən, götürsən, gələcək prezident sənsən, başa düşürsən. Bu xəbər çatdı Bakıya, prezident aparatı. Mən orada dedim. Mən görürdüm bunlar necə qorxdular. Həqiqətən, burada bilirsiniz, həqiqətən bu belədir. Həqiqətən Surət Hüseynov Xankəndini götürsəydi, o milli qəhrəman olardı. Mən demirəm o rəsmi milli qəhrəman, o rəsmi milli qəhrəman idi onsuz da. Amma xalq arasında onu qəhrəman hesab edirdi. Xankəndi götürən şəxs. Nə istəyirsiniz? Və bu, o bax o vaxt mən başa düşdüm ki, cəbhənin o liderlər, Elçi və liderlər necə qorxdular. Faktiki olaraq yanvarda hücum başlandı. Surət Hüseynovun birinci zərbəsindən sonra ermənilər qaçdılar, amma nə soldan, nə sağdan bizim qoşunlarımız hücuma keçmədilər. Ermənilərə hətta xəbər verilib. Yəni bu da vardı. Çox şey. Mən qısa deyirəm. Mən bilmirəm. Bir sual da Ermənilərə bilmirəm. xəbəri kim verib? Heydər Əliyev yoxsa ki ordumuz? Məsələn, siz burada dəqiq keçkin heç nə bilməyəcək. Əsas odur ki, ermənilərə xəbər olub ki, soldan, sağdan qoşunlarımız hücuma keçməyəcəklər. Və faktiki olaraq ermənilər bunu istifadə edərək soldan, sağdan hücuma keçərək keçiblər və sürətlə başa düşdü ki, onu aldadıblar. O da əmr verdi ki, onun deməli ona tabe olan qoşunlar Gəncəyə qayıtsınlar. Mən bütün bunları sonra Surət Hüseynovu məhkəmə zamanı, daha doğrusu istintaq zamanı yanıma onun vəkil gəlib. Mən hamısını ətraflı, adlarını hamısını necə görmüşəm, mən indi qısa deyirəm sizə, amma daha ətraflı mən verməyəcəm. Sonra məhkəmədə bu səsləndirilib. Amma əsas odur ki, Surət Hüseynovla danışa bilərdilər. Çox şey edə bilərdi. Amma onun yanına komissiya göndəriblər. Panah Hüseynov rəhbərlik edirdi. Hər şey ediblər ki,
danışılar çalışsın. Kobut danışılar. Yani faktik olarak biz loru dilinde desek oturan yerde problem yaratmışız. Neticede öğren yaranır. Mən o vaxt məqalədə də çap etmişəm ki, müharibə dövründə ordu siyasətlə, yəni ordunu siyasətə qatırmak. Yəni bu çox təhlükəli bir məsələdir. Var ordu, öz işi ilə məşğuldur və biz hərbiçilərə yardım etməliyik. O vaxt isə Xalq Cəbhəsi xüsusi qərar verdi. Bu bir tərəfdən Sürət Hüseynov məsələsi üzə çıxdı. Sürət Hüseynov ruslara müraciət etmişdi. Ruslar ona yardım etdilər. Sonra Heydər Əliyev haçan çıxdı üzə? Haçan o neft kontraktlarla məsələ üzə çıxdı. O vaxtda kontrakt məsələsi də vardı. Faktiki olaraq o vaxt əgər siz görsəz bu neft Xəzər dənizdə o neft kontraktlarla bağlı məsələni mən də bir məqalə var, mən göstərmişəm. Deməli biz Kəlbəcərdən sonra döyüşdə vəziyyət belə idi. Ermənilər hücuma keçirlər. Artıq bizim ordumuz demək olar ki, ləğv edilib. Hətta sonra Heydər Əli bir dəfə çıxış edərək Milli Məclisdə sonra yayda, 93-cü yay baxdı, artıq iyul ayında idi. O çıxış edərək dedi ki, mən əmr vermişəm Azərbaycan ordusunda Xalq Cəbhəsinə tabe olan 33 batalyon ləğv edilsin. Çünki onlar mənə tabe deyildilər. 33 batalyon ən belə təcrübəli bir neçə il ərzində ermənilərlə vuruşan batalyonlar ləğv edilib. Orada cəbhədə qaldı, deməli, MT-nin qoşunları, KGB-nin, yəni o vaxt MT-n idi, AMON idi, daxili işlərin, bir də könüllü batalyonlar qaça-qaç başlandı. İndi sonra gördüm ki, ermənilər hansısa bir rayonu götürürlər. Adım rayonu tam ki. Deməli, hərbiçilər bilirik, əgər düşmən qaçırsa, hücum davam edilməlidir. Burada isə birdən ermənilər dayanırlar. Sonra nə olur? Azərbaycanın baş naziri uçur Moskvaya, neft kontraktlarla bağlı danışıqlar aparır. Heç nəyə nail olmur. Moskva deyir ki, mənim faizim çox olmalıdır. Ermənilər təzədən hücumu başlayır. Daha bir rayon gedir. Yenə də bizimkilər uçurlar Moskvaya, danışıqlar aparırlar. Yenə heç nə alınmır. Yenə də ermənilər hücuma keçirlər. Heydər Əliyev gəlir hakimiyyətə. Söz verir ruslara ki, sizə nə lazımdır? Mən eləyirəm. Size de lazımdır ki, tam ki, neft kontraktlar problem deyir. Size lazım ki, Azerbaycan MDB özü olsun problem deyir. Her şeye razılığı verdi. Neticede Ruslar artık, bas Ruslar Azerbaycan'a her bir yardım verdiler. Her şeyi verdiler. Teknikanı verdiler. İnstruktörleri gönderip 200'e yakın Rus instruktörü 93. yıl payızda gelip Azerbaycan'a. Ben bunu dəqiq bilirim çünkü mende konkret o vaxt məlumat vardı. Bilirdim ki, bunlar məşğuldur. Yani vəziyyət belə idi. Qiyam oturan yerdə yaranıb. Əslində. Ama o ki, qaldı Heydər Əlim gəlməsi. Burada həm əlbəttə ki, Elçibiyan rolu var, həm də əlbəttə Moskvanın rolu var. Ben bunu hətta onlara demişdim. Prezident aparatına mən demişdim cəbhəçilərə ki, başa düşün, siz maksimum bir ilə gəlmişdiniz. Maksimum. Belki de bundan az. Ama bir ildən çox hakimiyyətə qalmayacaqsınız. Bak bu şəkil, o adamın şəkli var ha. Görürsünüz. Heydər Əliyev. O gələcək. Və onu gətirən bu olacaq. Mən bunu dəfələrlə deyirdim. Çünki mən bilirdim ki, əgər insanın, bu insan üçün, Elçi bəy üçün Heydər Əliyev böyük şəxsiyyət idi. Ona dua edirdi. Və bundan nə gözləyirsiniz? Sonra özü dedi ki, hə, mənim onun hörmətim var. Siz bilirsiniz ki, onu həbs edən məhz Heydər Əliyev idi. Amma özü də gedirdi hansı maddə ilə? Anti-Sovet işlərlə bağlı, Sovet dövründə o maddə ilə, yəni dövlətə xəyanət, yəni dövlətə qarşı siyasi addımlar, yəni orada biraz o maddə biraz ayrıca fərqlənir, anti-Sovet bir çağırışlar. Sovet vaxtında, mən bilirəm, axı təcrübə var Rusiyada, Ukraynada, o birlərdə minimum 15 il, belə isə bundan da çox. Burada isə 2 il, heç yarısında qalmadı, bıraxdılar onu. Heydər Əlinin əmriyle. Özden üstelik Sovetin vaxtında o vaxtlar əgər insanı həbs ediblər, ona caza verdiler. Sonra o cazanı kurtarıp əgər qayıdıb evə ona icazə vermirlər. Orada Sovetin vaxtında belə bir
belə bir təcrübə var. Təcrübə ya praktika vardır, belə deyək. Əgər bu maddə ilə insan həbs edilib, böyük şəhərlərdə Respublikanın paytaxtlarından 100 kilometr aralı yerdə yaşamalı idi. İlçi bəy gəlib Bakıya, halbuki ona icazə verilməməlidir. Gəlib Bakıya hələ də iş veriblər. Hansı dissident, misal üçün, Sovet dövrdən, mən Allah şükür dissidentlərlə biz münasibətdəyik. Heç bir dissident vaxtı qutarandan sonra, misal üçün, Moskvada, aqda Moskvadandır, ona Moskvaya icazə vermədilər. Moskvadan minimum 100 kilometr, belə bir praktik vardır. Moskvadan 100 kilometr aralı, haradasa ayrı bir şəhərdə yaşamalısan. Moskvaya gəlsən, gələsən, gedirsən, deməli, milis məntəqəyə yazırsa hara, kimin yanına. Sovetin vaxtında, Brejnev dövründə vəziyyət belə idi. İndi baxın, Elçi bəyə bağlı, necə idi, belə idi mi? Yox. Ona bunu kim bu imkanları yaradı? Heydər Əliyev. Ona görə mən, haçan şəklini gördüm, mən başa düşdüm ki, bu elə belə deyil. Ona görə mən deyirdim cəbhəçilərə ki, siz müvəqqəti gəlmişsiniz hakimiyyətə. Maksimum bir ilə. Maksimum. Bəlkə də ondan lazım. Deyir ki, ben başının üstünde Heydər Əliyevin şəkli bu. Söhbət neçənci ildən gedir? 92. 92. Prezident olanda. Əlbət, mən onu siz görməmişim. Prezident aparatında? Ben, yok, prezident aparatında değil, onun evinde. Prezident aparatında, ben hiç korkuram. Yani prezident olmazdan evvel belki. Yok, prezident dövründe. Ondan evvel ben böyle yakın değildim aslında. Ben prezident aparatı çalışırdım. Sadece olarak ben onunla görüşürdüm. Allah aşkına ben o analitik şöbede çalışırdım. Bu işten de meşguldum. Qarabağ meselelerle meşguldum. Gedirdim ona yazırdım. Ben görürdüm. Sadece olarak ben şimdi korkuram size açıkça bildirim ki ben prezident aparatında görmüşüm. Belki de prezident veyim de ama görmüşüm. Özü de itiraf edir. Tapın YouTube'da onun çıxışı var. Orada belki. Ben korkuram şimdi dəqiq deyim ki ben harada görmüşüm. Ama mütləq vardı özü de itiraf edir. YouTube'da var. Bilseydim ki siz bu sual verirsiniz. Ben konkret edeyim. Sadece ben şimdi 30 yıl keçdi. Unutmuşam. Prezident aparatını görmüşəm ya da çünki bizi birincisi də aparıblar. Amma prezident aparatda o Heydər Əliyev şəkli vardı. O dəqiq. Mən prezident aparatında olmuşam. Orada müsahibələr götürürdüm və orada mən əlbəttə ki bütün otaqları görə bilməzdim aydındır ki mən bəzilərini görürdüm. Amma mən Məmmədəmin Rəsulzadənin portretini yadıma gəlir. Asırdılar o zaman. Elçi bəy hakimiyyətində. Mənim bildiyim, mən özüm şəxsən görməmişəm, amma oxuduqlarımdan bildiyimdən belə deyil, ki... Belə deyil, özü etiraf edir. Deyib ki, bəli, onun, deyib ki, mən fəxr edirdim Heydər Əliyevlə. Şəkildə vardı və fəxr edirdim. Çünki bu siyasi bir onun üzvü idi, mənim yerliyim, bəli. Biz bilirdik bunu, çünki bilirsiniz, axı, belə deyik də, o vaxt 92-93-də mən cəbhəçi deyildim. Çalışırdım, yardım edirdim, onlardan biri deyildim. Çünki hesab edirdim ki, Qarabağ məsələsi ən bir nömrəli məsələdir bizim üçün, biz bir yerdə olmalıyıq. Amma bunu da mən görürdüm. Görürdüm ki, o fəxr edir Heydər Əliyevdən. Görürdüm ki, onun adamıydı. Və ona görə mən inanmırdım ona. Həm mən, həm xanım da biz inanmırdı və hətta deyirdik cəbhəçilərə ki, bilin ki, axırımız belə olacaq. Heydər Əliyev gələcək və günahkar bu olacaq. İnanmırdılar, indənə kimi hesab edilir ki, bu belə deyil. Nağılları yaradırlar və s. və ilə. Çox maraqlıdır. Təşəkkür edirəm, Sərif bəy. Minnətdarım. Əgər deyirsiniz, mən əvvəlcə dəqiq materialları götürərdim, biraz dəqiq deyərdim. Amma mən deyəndə müsahibə alınmırdı, ona görə mən bu dəfə demədim. Dedim elə efirdə soruşam. Amma əsasən ki, mən həm o vaxt hesab edirdim ki, o onun adamıdır və onun məqsədi bunu gətirməkdir. Hətta mənim əlimdə var bu deməli müsahibə Lalı Şövkət Hacıyevənin Monitor jurnalında müsahibə vardı. Haradasa bir 15-16 il öncə. Dəqiq mən bilməm haçan, amma var. Məndə şəxsən var, kopyanı mən göndərərəm sizə. O müsahibəsində deyib ki, məni Heydər Əliyev göndərdi. Elçi bəyin yanına, haçan deməli, məlumat gəldi ki, bəs Elçi bəy istəyir olsun prezident. Göndərdi mənim onun yanına ki, soruşum, sən prezident olasan,
Elçi bəy dedi ki, o, mən bir gözəl bilirəm ki, Heydər Əliyev olmalıdır. Onu məcbur elədilər o vaxt cəbhəçilərin bir qismi, çünki sən olmalısan. Yəni Lala Şövkət Hacıvada bu müsahibəsi var, onu da mən göstərə bilərəm. Allah şükür, bu məndə var, o problem deyil. Yəni bu mövzuyla bağlı siz Çok ayrıca, isterdim. Böyle çok ama isterdim. əslində Ben. şəxsən mən, bak sual verir ki, mənim mövqeyim, mən həmişə hesab edirdim ki, Heydər Əliyevi hakimiyyətə gətirən şəxs bu Elçi bəy idi. Və cəbhəçilər hər kəs, misal üçün nəsə deyirlər bu rejimlə bağlı. Deyirəm onlara həmişə ki, vaxtilə Elçi bəy bunu gətirib və indiki problemlərimiz bak bununla bağlı idi. Her şey gedir o vaxta. O vaxt belə oldu. Bu etməseydi, belki bir gün tamamıyla ayrı bir ölkədə yaşayardı.